WhatsApp-a yeni özelliği gəlib. RTV Milli Azərbaycan da xəbər verir ki, dünyanın ən məşhur mesajlaşma şəbəkəsi olan WhatsApp-dan artıq pul qazanmaq mümkün olacaq. Android platformalı telefonlar üçün hazırda sınaq mərhələsində olan funksiyaya görə artıq WhatsApp-da yaradılmış toplumun idarəsini başqasına yönləndirmək mümkün olacaq. Bununla da artıq WhatsApp-da səhifə biznesi inkişaf edəcək, alqı-satqı mümkünləşəcək.